Bir yol da bugündən sabahı görün, günah içindəsiz, günahı görün. Açın bir kör olmuş gözlərinizi, məzlumun çəkdiyi o ahı görün. Yazıqdır bu millət, yazıqdır bu xalq. Başınız üstündə Allahı görün, bu xalqa bu qədər qanıb durmayın. Belə inlətməyin bac xələc altda, çıxardır çulunu sudan bir təhər, qalıb hər tərəfdən od arasında, susanda qəm boğur, dinəndə qəhər, hər yeri yağı tək zəbd eləmişsiniz, sizin dədənizin deyil bu şəhər. Allah gözünüzü doydurmasın heç, çapıb talayırsınız, hey axşam bu şəhər, hey axşam səhər. Hansından başlayayım, hansını sayım? Pul, qızıl, ev, maşın, zəhrimar, zəhər. Bu xalqa bu qədər qanıb durmayın. Tanrı heç ömrünə ömür qatmasın. Kim ki bu millətin millətdən uzaqda durdu, bəslənə bilərdi yağ bal içində, nə balda göründü, nə yağda durdu. Yedi müharibə balalarını nə zaman istədiniz ayaqda durdu. Yağlar endirə bilmədi dizə, dağ kimi yüksəlib, dayaqda durdu. Ən ağır günlərdə əlində silah himdə səsləndi, bayraqda durdu. Bu xalqa bu qədər qanıb durmayın. Arada dəftərə kitaba baxın. Bu qoca tarixin hər günü dərsdir. Sizə də çatacaq təkmə tokatdan, qapazı ağırdır, şilləsi tərsdir. İllərlə bu xalqın başının üstə çox azğın küləklər, tufanlar əsdi. Əzrail görsəydi, yerə girərdi. Bu nə basa bastı, nə kəsə kəsdi. Bu xalqa bu qədər qanıb durmayın. İnanıb, aldanıb hər şirin vədə, bəsləyib, qudurdub neçə tazını. Axı bundan artıq neynəsin daha, hər itdən azmışın çəkir nazını. O kirli, o murdar əllərinizlə qırıb qanatmayın könül sazını. Bir az o ucalan tamahınızdan, bir az nəfsinizdən alın qazını bu halda, bu qədər qanıb durmayın. Öz halal haqqıdır bu yurt, bu torpaq. Nigerdən, Sudandan, Çaddan gəlməyib. İllərlə tapdanmış, aşağılanmış, hansısa bir soydan, addan gəlməyib. Dərdi, müsibəti siz yaşadırsınız. Heç bəla bu qədər yaddan gəlməyib. Basın bağınıza, sevin bu xalqı. Özgə planetdən zaddan gəlməyib. Bu xalqa bu qədər qanıb durmayın. Böyük zəmanəmizin, böyük vətəndaş şairi Ayaz Arabaçının Allah əllərinə, qollarına qüvvət versin və əziz tamaşaçılar, Ayaz Arabaçının, zəmanəmizin böyük şairinin anası bu yaxınlarda vəfat edib, Allah məzarını cənnət eləsin və Allah yerini behişt eləsin və nə xoş ki, Ayaz Arabaçı kimi bir şair bu dövlətə bəxş eləyib, bu millətə bəxş eləyib. Biz dünən danışdıq və ziyalıları səsləməyimizdən, ziyalıları çağırmağımızdan mən onun adında çəkmişdim Ayaz Arabaçının. Bu qədər möhtəşəm xalq ifadə edən şeirlər yazmaqla biz belə azadlıq istəməmişdik deyən və qabağa nə dedi? Qoymayın dal adamları, irəli çəkməyin dal adamları şeirini yazan da Ayaz Arabaçını salamlayıram və əziz tamaşaçılar.